Hərbi prokurorluq ümumiyyətlə cinayətkar qurumdur. Mən bu sözü həmişə demişəm, həmişə deyəcəm. Azərbaycan Respublikası Hərbi Prokurorluğu cinayətkar qurumdur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərastun Oruclu deyib. Ekspert Xanlar Vəliyev kimi dövləti cinayətlər törətmiş birisinin hələ də vəzifədə qalmasının məsuliyyətinin ölkə başçısının üzərində olduğunu bildirib. Cinayətlərin üstünü açmalı olan qurum özü cinayətkardır deyə Ərastun Oruclu əlavə edib. Azərbaycan Respublikası Hərbi Prokurorluğunun bugünkü rəhbərliyinin başında duranların vicdanında və onların məsuliyyətində tərtər qətliamı var, hərbi dəniz donanmasının dağıdılması var. Və mən belə bir cinayətkar qurumdan ümumiyyətlə heç nə gözləmirəm. Mən o qurum haqqında gündən günə yeni məlumatlar aldıqca şoka düşürəm. Ki, bu nədir belə? Nə baş verir bu ölkədə? Yəni, doğrudan bu ölkə bir ovuc, bir dəstə terrorçunun əlində qalıbdır. Bəli, terrorçunun. Bax, burada mən bu mövzuda siz demişdiniz biz danışacağıq və mən orada daha incə mətləblərə toxunacağım, yeni məqamlara tərtər işində. Amma qayıdaq bu məsələyə. Əgər hərbi prokurorluq vəzifəsini yerinə yetirə bilmirsə və ya məqsədli şəkildə yerinə yetirmirsə, mən daha çox ikinciyə əminəm. Burada artıq məsuliyyət düşür dövlət başçısınıza. Dövlət başçısı Xanlar Vəliyev kimi bir cinayətkarı, korrupsiyoneri, rəsmən Azərbaycan dövlətinin, Azərbaycan xalqının düşmənini nəyə görəsə bu vəzifədə saxlayırsa, o boyda cinayətlərin, ağır dövləti cinayətlərin törədilməsindən sonra bu adam hələ də vəzifədə qalırsa, mən sizə tamamilə deyə bilərəm ki, bax, bu məsələ də açılmayacaqdır. Mən təəssüf edirəm. İstəyərdim ailəyə ürək-dirək verim, amma açılmayacaqdır. Niyə açılmayacaqdır? Ona görə dediyim kimi, bu cinayəti açmalı olan, yəni cinayət varsa, ümumiyyətlə bu məsələnin təfərrüatını açmalı olan, təhqiq etməli olan qurumun özü ən cinayətkar qurumlardan biri və bəlkə də birincisi ölkədə. Mən Xanlar Vəliyev başda olmaqla, cinayətkar Xanlar Vəliyev başda olmaqla cinayətkar hərbi prokurorluğu nəzərdə tuturam. Və bundan başqa, həmin o cinayətkar qurum xarici dövlətin nəzarətindədir. Azərbaycan dövlətinin nəzarətində deyil. Mən bu barədə də danışacağım, imkan olacaq, ümid edirəm. Bundan başqa, həmin qurumun başında oturanlar Azərbaycan dövlətinə qarşı olan, amma dövlətin yüksək səviyyələrinə soxulmuş bir çətənin xidmətindədir.